Tofiq Yaqublu gilin məhkəməsi ilə bağlı bir neçə material mənim böyünlə rastıma çıxdı. Əslində mən Tofiq Yaqublunun heç bir prosesi ilə bağlı mən material oxumuram, mövqe bildirmirəm. Çünki mən bunu izah eləmişdim. Tofiq Yaqublu ilk dəfə həbs olunanda biz onunla bağlı bütün yayımlarımızda həm qızını, həm kürəkənini, həm özlərini, efirimizdən Tofiq Yaqublunun adı düşmürdü. Onun qanunsuz həbs olunması ilə bağlı dəfələrlə mən verilişlərimdə Mahir, eləcə də saatimiz vasitəsilə biz onu öz dəstəyimizi ifadə eləmişdik. Hətta həbsxanadan çıxanda Vüsalə xanım səhər tezdəndən getdi, oturdu türmənin qarşısında. Düz gecə saat 12-yə qədər, yəni Tofiq Yaqublu evinə gələnə qədər, qonaqlarına hər şeyini çəkdi, canlı-canlı verdik. Ondan sonra üstündən bir, hətta mən çıxandan sonra düzdür, görüşmə imkanımız olmadı, amma telefon əlaqəmiz oldu. Çıxması ilə bağlı təbrik elədim, o da mənə dəstəyə görə təşəkkürünü bildirdi və sonra mən Tofiq Yaqublunu efirə çağırdım. Dedim ki, Tofiq bəy, müəyyən məsələlərlə bağlı sizlə bir müsahibə hazırlamaq istəyirəm. İmkan dairəsində xahiş edirəm, mənim efirimə gələrsiniz. Dedim, mənim gözüm üstə. Amma vaxtım yoxdur. Vaxt edeyim, deyəcəm. 10 gün keçdi. 10 gündən sonra bir də Tofiq Yaqubluya zəng elədim. Dedim, Tofiq bəy, bir xəbər çıxmadı. Dedi ki, Vüqar bəy, bir həftəyə deyərəm. Nəsə, bu minvalla bir 2 ay yarım, 3 aya yaxın Tofiq müəllimlə biz belə danışdıq telefonda. Sonra Tofiq Yaqubludan soruşdum. Dedim, Tofiq bəy, mənim efirimə niyə gəlmirsiniz siz? Nə məsələdir? Eyni şeyi Natiq Cəfərli var, iqtisadçı. Bizim efirə gəlmirlər. Yumuşaq efir axtarırlar. Natiq Cəfərli də elədir. Aldadır, gələcəm, gələcəm, gəlmə, amma deyə bilmir axı ki, qardaş, mənə icazə vermirlər, gələm sənin efiri o. Onu da deyə bilmir. Mahir zaten o günlərim efirində dedi. Başlayıb elə fırlanmağa da yavaşa, sürüşürüz də belə. Aqda dedim, Tofiq bəy, sən balonuzdanla, məndən inciyibsən sən, bu nə məsələdir, niyə mənim efirimə gəlmirsən? Dedi ki, Vüqar bəy, mən gələrdim, amma siz hökumət mətbuatı olduğuna görə, mən hökumət mətbuatına çıxmıram. Elə bu, məni ilan vurdu. Vicdan haqqı. Dedim, Tofiq bəy, başa çıxmadım. Necə hökumət mətbuatsızdır? Dedi, hədə siz hürriyyət dövlətin olduğuna görə, hökumətin olduğuna görə, mən ora çıxmıram. Dedim, Tofiq bəy, əvvəla əlində elə bir fakt yoxdur mənim hökumətin adamı olduğumla bağlı. Bu bir. İkinci, nap hökumətin adamıyam, hökumət mətbuatıyam. Hə, nə olsun? Sən də siyasətçisən. Düzdür mü? Düz. Çıxmalısan da, qardaş. Gəl, çıx da. Çıx, mənim efirimdə, mənim hökumətimi tənqid elə. Bu iki. Dedim, üçüncüsü, bəs mən sən həbsxanda yatdığın müddət tutulmaqdan düz çıxıb gecə evə gələnə qədər bu qədər material vermişəm sənin haqqında, dəstəyimi göstərmişəm. Bəs mən onda nə yaxşı çıxanda mənə demədin ki, ay, hökumət mətbuatı çox sağ ol, heç olmasa başqa yerdə deyərdin ki, hürriyyət hökumət mətbuatı olsa da məni dəstəklədi. Dedim, niyə demədin? Dedi ki, Vüqar bəy, mən istəmirəm sizlə başqa şey danışam, məni üzürlü sayın, mən sizin efirə gəlməyəcəm. O vaxt, bu vaxt, Tofiq Yaqublu ondan sonra neçə dəfə həbs olunsa da, mən onunla bağlı bir dənə də olsun material vermədim. Bu gün ancaq elə məhkəmə bir çəkişməsi çıxdı qarşıma. İstədim bunu sizin diqqətinizə çatdıram. Dövlət ittihamçının səsləndirdiyi ittihamdan məlum olur ki, Tofiq Yaqublu Elnur Məmmədovla cinayət əlaqəsinə girərək özgəsinin əmlakını dələdozluq yolu ilə ələ keçirdilər və sövdələşmə apardılar. Tofiq Yaqublu zərər çəkmiş Elşən Hüseynova Almaniyada vətəndaşlıq verilməsi üçün ondan 25 min avro, 10 min manat pul istəyir. Aracılıq edən Elnur Məmmədov deyənləri zərər çəkmişə çatdırır. Həmin vəsaiti alaraq Tofiq Yaqubluya verir. Tofiq Yaqublu və Elnur Məmmədov Cinayət Məcəlləsinin 178.3.2, yəni dələduzluq külli miqdarda ziyan vurmaqla törədildikdə 320 ştamplar, möhürlər saxtalaşdırma, qanunsuz hazırlama, 321 hüquq verən və ya vəzifədən azad edən vəsiqə nəsə belə bir xeylə maddələri ilə ittiham edirlər. İttihama münasibət bildirən Tofiq Yaqublu özünü təqsiri bilməyib. Elnur Məmmədov isə özünü tam təqsiri bildirib. Sərbəst ifadələrində Elnur Məmmədov iftidai istintaq zamanı verdiyi ifadəsini təsdiqləyib. O bildirib ki,
Tofiq Yaqublunun vətəndaşların xaricdə vətəndaşlıq alması barədə məlumatı olub. Buna görə də Yaqubluya müraciət eləyib. Elşən adlı tanışının Almaniyaya getməsi, orada vətəndaşlıq almasına kömək eləməsini istəyib. Tofiqlə danışaraq məsələni həll edəcəyini bildirib. Sonra mənimlə əlaqə saxladı. Dedi ki, qənimətlə danışmışam, yəni qənimət zahidlə. Məsələ həll olunub. 25 min avro qənimətə çatacaq. Əlavə 10 min manat da istədi. Həmin pulun 7 min manatı Tofiqə, 3 min manatı mənə çatmalı idi. Elşənin evində 25 min avro var idi. 10 min manat da borc taparaq bizə verdi. Elnur Məmmədov deyir ki, Tofiq Yaqublu sonradan onlara saxta sənəd təqdim edib və deyib ki, güya Elşən Hüseynov hava limanına getsə, onu həbs edəcəklər. Mən də həmin sənədi Elşən Hüseynova göndərdim. Sonradan isə Elşənin telefon zənglərinə cavab vermədiyim üçün məndən polisə şikayət etdi. Məni həbs etdilər. Daha sonra Elnur Məmmədovun ibtidai intiqal verdiyi ifadəsi açıqlanıb. O ifadəsini təsdiq edib deyir. Bizim bəyənmə işarəsi mən deməmişəm, deyəsən, xeyli vaxtı, bilməm nə qədədir. Veriliş qutarır, qutarana qədər xahiş edirəm, bəyənmə işarəsini çoxaldaq. Ceyhun Ağayev yazır ki, Tofiq Yaqublu bloger Mehman Hüseynov üçün azlıq aksiyası edirdi. Günlərlə az qaldı və hanı o mehmanlar? Tofiq bəy hər şeydə çox yanlı olsun, sizin haqqınızda da. İndi mən bu məsələ ilə bağlı istəyirəm münasibətimi bildirəm. Burada söhbət böyük puldan gedir. Yəni, 25 min avro bu təxminən 50 min manat. 10 min manat əlavə 60 min manat. 7 min manat, 60 min manat. Yəni, 60 min manat güya vətəndaşlıq almaq üçün bu Elnur Məmmədli həmən Elşən Hüseynovdan pul alıb. Mən buna inanmıram. Bunu açıq və net şəkildə söyləyirəm. Düzdür. Siyasi partiyalarda bu cür dəllallar var idi. O puldan mənə çox təklif eləmişdilər, dostlar. Bax, deyin biləsiniz. Hər vəsiqə üçün, şeylər üçün mənə, bir arayış üçün, vəsiqə üçün mənə 1500-2000 manat pul təklif olunurdu. Hətta dəllalduzlar vardı. Gəlib deyirdilər ki, Vüqar bəy, sən qəzetində mənim məqalələri çap edə, bir məqalə 1000 manat, 1500 manat. Və yaxud da bizə bir vəsiqə ver ki, güya siz, biz hürriyyətin əməkdaşıyıq. Amma polisin sənətini də özümüz düzəldəcəyik. Narahat olma. Hətta polisdən sənət düzəldən nə də vardı dələduzlar? Çünki ya bu adam polis tərəfindən axtarılır, müxalifətçi olduğu üçün. Bu cür maşeniklər var idi və bu maşeniklər kifayət qədər ciddi pul topladılar. Ciddi pul, söhbət burada milyonlardan gedir. Cinayət işi qaldırıldı. Polis bir çox adamı tutdu. Çox maraqlıdır ki, sonradan həmin adamların hamısını buraxdılar. Və bunu nə polis inkar edə bilər, nə də siyasi partiyalar inkar edə bilər ki, biz bu işlə məşğul olmamışıq. Çünki bu işi mən dəfələrlə mənə təklif ediblər. Və mənə təklif olunan ki, var, o adam məndən imtina alandan sonra gedib lazım olan adamla edibdir. Mən görmüşəm on sonra materialını, demişəm, vay, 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 sonra sizi tutacaqlar, analıza aladacaqlar bu işdən yana. Amma Tofiq Yaqublunun Elşən Hüseynova 60 min manat müqabilində və bunun da 50 mini güyə qənimət zahidə çatacaq müqabilində Almaniyada ona vətəndaşlıq verməsi ilə bağlı qaldırılan bu iddialar, bunlar qondarma bir iddiadır, yalan bir iddiadır da. Belə iddia ola bilməz. Bu qədər pullan ola bilməz. Mümkün deyil o. 60 min manatı verən zaten başqa bir yolla özünə yol tapar. Və hələ Tofiq Yaqublu kimi hökumətin daim nəzarətində olan bir adam bu addımı atmaz. Ulik buraxmaz arxasında. Ki sabahlarım gəlsin, Elnur Məmmədov kimi biri dursun bunun üzünə, ki mən səndən ona pul aldım, verdim sənə, səndən aldım, verdim ona və bunu tutsun da qoysun da içəriyə. Ona görə də mən deməli, Tofiq Yaqublunun qızının mən müsahibəsinə qulaq astım. Qızı çox haqlı olaraq belə bir irad bildirir hökumətə. Demir, siz mənim atam dələduzdur. Biz də qabul edirik. Dələduzdur. Məhkəməni açıq keçirdin. Qoyun, bütün Azərbaycan cəmiyyəti baxsın bu məhkəməyə. Görsünlər, Tofiq Yaqublu dələduzdur yoxsa yox. Yoxsa böhtənə uğruyur. Şərə düşüb. Mən Tofiq Yaqublunun belə bir axmaq işə qol qoyacağına inanmıram. Hə, qoya bilərlər, kimisə xahişi ilə ona nəsə bir sənət düzəldə yaxsa kiməsə xahiş edə bilərlər. Amma
60 min manatın qarşılığında, onun da ki, dediyim kimi, cəmi cümlətəni güya 7 min manat. 7 min manata görə Tofiq Yağuqlu uşaq deyil, özünü apara, odun içini ata. Bu bir oddu, ora düşən təbii ki, yanacaq. Bu ortada nə var? Güya Qənimət Zahid 50 min pul alır, adama vətəndaşlıq verir. Almaniyada. Qənimət Zahid oturur Parisdə, Fransada. Bu Almaniyada necə vətəndaşlıq alıb verir? Yəni, bu cür nağıllarla, əslində baxsan, hökumət mənsubları, hüquq-mühafizə orqanları öz adlarına xələl gətirirlər. Tofiq Yağuqludur, bugün həbsxanadır, yatdı, 3 ildən sonra, 1 ildən sonra çıxacaqdır. Amma pislik, deyir o, ölən öləcəkdir, şey, deyir, atalar məsələ, deyir, yetim böyüyəcək, pislik elə Əzrailə qalacaq. Belə bir şey var, məsəl var. Çox təəssüf ki, bu günlərin siyasiləri bu şeylərlə şərriyib həbsə atırlar. Zaur Qarayev, aparıcı, hamımız təki Tofiq Yağuqlu kimi dürüst insan olaydıq. Mənə irad bildirir. Mən burada mənə gəlçə elə bir şey demədim. Allin Tel, Vüqar oğlum, siz çox ədalətli jurnalistsiz, halaldır, ananın südü, hər sözün həqiqət, Tofiqi şərləyiblər. Xan, məncə artıq yanılmaq deyil, əbəs yerə müdafiə edirik, çor-çor, gör-gör. Nəysə, dostlar. Bugün 700-ə çatdırmadıq bəyənmənini. Təəssüf. Mən hesab eləyirdim ki, bəyənməmiz 700 olacaq. Amma olmadı. Olsun. Problem deyil. Allah hər kəsi qorusun. Bir bu işarəni əsirciyirsiniz. Bunu belə qıymırsınız verməyə. Verməyənlərdən söhbət gedir, verənlərdən yox. Əslində 700-ü keçməlidir. 700-ü keçəndə bizim yayımız da daha çox adama çatır. Amma siz burada da mənə dəstək vermirsiniz. Veriliş qutaranda baxıram da mən. Qutarandan sonra vururam analizlərə, görüm nə qədər insan bizi izləyib ümumilikdə. Bilirsiniz nə qədər olur? 5000-dən yuxarı. 5000-dən yuxarı adam bizi izləyir. Amma bəyənmə nə qədər olur? 500-600. Öz-özümə fikirləşirəm hər də, həqiqətən zarafatsız. Deyirəm ki, bu necə ola bilər? Ya bu 5000 rəqəm düz deyil. Bu onda düz deyilsə, bu YouTube necə onu salır ora? Ya da bu bizim bəyənmənin qabağını kəsirlər, bilmirəm. Ya cəmaatın bizdən zəhləsi qaçır, bilmirəm. Bilmirəm ki, səbəb nədir. Nə qədər oturam, özümün də belə başım çıxmır, YouTube-un da o rəhbəri ilə əlaqəm yoxdur, götürəm, zəng eləyəm, ondan soruşam, deyəm ki, qardaş, Johnny, nə məsələdir bu, gözlərə qurban.